Mübarizə çoxalır, həddindən artıq fiziki güc çoxalır və düşüncə, qabiliyyət, hamısı. Buna görə biraz bizim üçün, bəlkə də mənim üçün məsələn, get-gedə məşqçi kimi çalışmaq heç də asan olmur. Get-gedə çətinləşir. Çünki mən baxıram ki, mən daha çox axtarmalıyam, daha çox düşünməliyəm, daha çox keyfiyyəti artırmalıyam. Struktura çox vacibdir. Yəni, mənim idmançım, mənim futbolçum hansı şəraitdə məşq edir? Hansı meydançada, hansı fitness salonunda, hansı hava şəraitində məşq edir, çalışır. Biz bundan bir 15 il əvvəl, 20 il əvvəl geriyə qayıtsaq, məsələn, Azərbaycan reallığında bizim şəraitimiz heç də yaxşı deyildi. Mən elə ilk dəfə Qarabağla Antalya'ya, belə deyək, Türkiyə hazırlığa getdik. Və oranın şəraiti çox gözəl idi. Mən kiçik bir misal gətirdim, həm futbolçularıma, həm ümumiyyətcə bizim öz rəhbərlərimizə. Dedim ki, bunu biz bir yaxşı şəraitdə edirik, bunu bir saat ərzində edirik. Amma eyni sayı mən əgər əldə etmək istəyirəmsə, mən onu yaxşı olmayan meydançada bir saat yarım ərzində edirəm.